Bəli, Qazaxıstanın bir sıra bölgələrində daşqınlarla mübarizə davam edir. Qeyd edim ki, bir sıra vilayətdə vəziyyət kritik olaraq qalmaqdadır. Hazırda indi əldə etdiyimiz məlumata görə ölkənin ondan çox vilayəti ilə nəqliyyat əlaqəsi tam olaraq kəsilib. Yollar yararsız vəziyyətdədir. Xilasedicilər və yerli əhali suyun qarşısını almaq üçün birgə fəaliyyət göstərir. Ərazilərdə ölkənin Fövqəladə Hallar Nazirliyinin işçiləri və hərbi qulluqçularının iştirakı ilə təcili xilasetmə işləri davam edir. Bu arada bugünə olan məlumatımıza əsasən Külsara vilayətində 12 minə yaxın insan təxliyə olunub, onlardan 5 mini uşaqlardır. Bu bölgədə fövqəladə vəziyyət elan edilib. Qeyd edim ki, yaranmış vəziyyət çaylarda suyun səviyyəsinin artması ilə çətinləşir. Xüsusən də Yesil çayında suyun sahildən çıxması qeyd olunur. Qazaxıstan prezidenti Kasım Jomart Tokayev xilasedicilərin, könüllülərin və bütün əhalinin səyləri sayəsində təbii fəlakətin aradan qaldırılacağına ümid edərək vətəndaşlara müraciət edib vəziyyəti şəxsi nəzarətə götürdüyünü bildirib. Bu ölkənin 10 regionunda fövqəladə vəziyyət elan edərək təbii fəlakətin ciddiliyini vurğulayıb. Daşqınlardan zərər çəkənlərə dəstək olaraq Qırğızstan Qazaxıstana ərzaq və zəruri əşyalar da daxil olmaqla 300 ton humanitar yardım göndərib. Bəli, vəziyyət çətin olaraq qalmaqdadır. Digər ölkələrlə yanaşı daşqınlar qeydə alınmayan ərazilərdə də ölkə daxilində bir çox könüllülər qrupları da yaradılıb ki, onlar da təbii fəlakət zonasına humanitar yüklər toplayaraq insanlara dəstək verməyə çalışırlar. Bizim isə çatdıracaqlarımız bu saatda bu qədər. Buyurun, sözü yenidən sizə ötürürük.